Salam değerli izleyiciler, hər vaxtınız xeyirli olsun. Bugün Saxırdalanda 2 otaqlı kubçalı həyət ev çəkib təqdim edirik. Hal-hazırda evimizin həyətindəyik. Evimizin belə bir həyəti var. İki otaqlıdır, tam təmirlidir. Kubçalıdır, qazı su işidir, daimidir. Burası evimizin giriş hissəsidir. Burada solda yerləşir evimizin mətbəxi. Belə bir mətbəxi var. Evimiz səliqəli evdir. Qiymətlər münasib qiymətə satılır. Kubçalı ev demirlaşdı qiymətə az-az rast gəlinir. Burası evimizin qonaq otağıdır. Belə bir geniş qonaq otağı var. İki otaqlı kubçalı qiymət 33 min manatdır. Real müştəriyə endirim olunacaq. Burada isə yerləşir evimizin ikinci otağı. Bütün otaqlarda gördüyünüz kimi kombi fərqli çəkilir. Qazı suyu işığı daimidir. Burada yerləşir evimizin sanitar qovşağı. Bir daha təkrar edirəm, evimiz iki otaqdan ibarətdir, kubçalı evdir. Qiymət 33 min manatdır, real müştəriyə endirim olunacaq. Satışa başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk çəkiliş edək. Tez bir zamanda satılmasında yardımcı olun. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.